Selam edeyim. Her vaxtınız hayırlı olsun. Dostlar, hal hazırda Şahdağdayız. Arzu xanımın qrupuna Şahdağa istirahətə gəlmişik. Burada gördüklerim məni dəhşətə gətirdi. Onun için canı yaymışdım ki. 7 manatlıq kanat olub 18 manatlar. Aşağıda mindiğimiz kanatlar bir neçə kilometr yuxarı dağa qalxıb. Kanat üçün yeri yeni bir açılıb. Sən gün-gündən bu qədər bahalıqdırsa, bu bahalığın qarşısını ne almırlar? Uşaqlarımız yazıq deyilmi? Baxın, boş kanatlardır. İnanın, nə qədər elədim ki, biraz endirim eləyin. İki uşaqdır. Dedi, bir manat da olmaz. Allah milletimizin kömək olsun. Baxın. Uşaqlar da həvəslənir. Bir dəfə başa gedəcək, bir dəfə bu başa 18 manat. Bir şey də xatırladım. İki yerdə bizi saxlayıblar. Dağın başında. Covid pasportlarını soruşurlar. Görəsən bu dağın başında Covid pasportu neynirlər, niyə soruşurlar? İstirahətə dağa gələn adamlardan niyə Covid soruşurlar ki? Vaksin vurdurmusan, vurmamısan? Metroda yüzlərlə adamlar. Toylarda yüzlərlə adamlar. Məclislərdə yüzlərlə adam olurla. Dağın başında vaksinini neyinir bunlar? Çok gülməlidir, çok. Azərbaycandan gözəl ölkə yoxdur. Azərbaycandan gözəllik. Gözəlliyin üstündə gözəllik olan şəhərlərimiz var. Meşələrimiz var, dağlarımız var, çayımız var, dənizlərimiz var. Dağa gedirik pul istəyirlər, dənizə gedirik pul istəyirlər, meşəyə giririk pul istəyirlər. Bəsirində. Qutaran da bu pul söhbətini. Allah milletimin köməyi olsun. Hərdən deyəcəklər ki, getməyin, vacibdir. Axı uşaqdır. Uşaqlar görür, istəyir. Yəni ildə bir dəfə uşaq gəlib kanata minməlidir. 7 manatlıq kanat 18 manat olar mı? Hələ xizək sürənlərdən gör nə qədər pul aldılar. 5 qatı. Sağ olun dostlar, birazdan aşağı düşüb yenə canlı yayımlayacağım. Sağ olun hələlik.